ABŞ dünyada koronavirus qurbanlarının sayına görə 2-ci yerə çıxıb. Bu barədə report Birləşmiş Ştatlarda yerli və federal hakimiyyət orqanlarının habelə dünyanın ayrı-ayrı ölkələrinin statistikasını aparan John Hopkins Universitetinə istinadən xəbər verir. Məlumatlara görə ABŞ pandemiya qurbanlarının sayına görə İspaniyanı qabaqlayıb qeyd edilir ki, Birləşmiş Ştatlarda COVID-19 infeksiyasından ölenlərin sayı 14817 nəfər təşkil edir. İspaniyada isə 14792 nəfər koronavirusun qurbanı olub. Dünyada koronavirusdan ən çox insan İtaliyada vəfat edib. Bu ölkədə koronavirus qurbanlarının sayı 17669 nəfərə çatıb. Universitetin məlumatına görə, dünyada ümumilikdə 88538 nəfər pandemiyadan ölüb. Siyahıda İlecədə Britaniya, Almaniya, Fransa, Çin, İran və digər ölkələrin adları var. Dünyada COVID-19 infeksiyasına yolxanların sayı 1 milyon 504971 nəfərə çatıb. Koronavirüs infeksiyası öten ilin dekabrında Çin'in Wuhan şehrinde yayılmaya başlayıp, hazırda virüs 209 ölçe ve bölgede geyde alınıp,